Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli televizyon görüşler. Kündelik istiklal haberlerimizi görüşünlerine kızgın karşılamız. Ben Abdullah Yalğun. Programımızda vatanımız Şarkı Türkistan ve dünya kün tertibinde bulunan muhim haberlerini huzurunuza sunuşturuşumuz. Kalemse haberlerimizin tefsilatı için dikkatler ekranımızda bulsun. Michel Bachelet Şarkı Türkistan'daki ziyaretinin çekilmeye uçurmasızlığı gerektiğini tekitledi. Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi'nin 41. nöbetlik yığını 24. iyun günü Cenevrede başlandı. Birleşken Milletler Teşkilatı'nın Kişilik Hukuk Ali Komisari Michel Bachelet yığının ekilişini nutuk sözlep, Şarkı Türkistan'daki ziyaretinin çekilmeye uçurmasızlığı gerektiğini tekitledi. Xitay rejimi yakında Michel Bachelet'ni Şarkı Türkistan'da ziyareti buluşku teklif kılgan bolsa mı, lekin o ziyaretke hiç kandak çekilimi koyulmasızlığı gerektiğini ziyarette özlerinin halıgan cayını tekşürelişi gerektiğini bildirgen. Michel Bachelet 24. iyon günü Kişilik Hukuk Kengeşi'nin 41. nöbetlik yığınının ekiliş mürasımıda özünün yukarıki meydanını yeni tekitledi. Men Xitay rejimi bilen bolgan öz ara alakalarda atılmış Şinjan'a münasuvvetlik işlerini şundaklı başka meselelerini devamlı oturgu koyumen. Menin işhanamdikilerinin Şinjan'da çekilmesiz tekşürüş elip biriş hakkıdaki müzakirisi devam kılmakta dedi. Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi'nin bu nöbetlik yığını Xitay rejimi 2 milyondan artık Uygur, Kazak ve rayondaki başka Müslüman halıklarını tutkun kılıp, yığıveliş lagırlarına kamıganğa 2 yıldek bolğan bir mezgilde başlanğan idi. Çet el taratkularının ilgiri bergen uçurlarda Xitay rejiminin əsli bu yığında atılmış Uygur Abdunum rayonunun muavin reisi Erkin Tunyaz'ın sözültüp, o arkalık rayondaki yığıveliş lagırlarına aklaşını pilallavatkallıqı ilgiri sürülgen idi. Lekin xalqaro kişilik huquqni ko'zlash tashkilotlarining 24 iyun qayd qilishicha Xitoy rejimi Erkin Tunyazni so'zlatmaslikni qaror qilgan. Kishilik huquq ko'zlash tashkiloti Osiyo bo'limining direktori Sofiya Richardson dushanba kuni Twitterda e'lon qilgan uchrashuvda Xinjiangning muavin raisining 41 navbatli kishilik huquq yig'inida so'zlamaydiganligini bildirgan. Sofiya Richardson uchrashuvda buning sababini tushuntirib, Qarag'anda Xitoyning Janvadagi diplomatik vakillari uni so'zlatishning kütkendek netice vermeydi kallakını körgende kılıdı digen. Yığın başlanan 24. iyon günü Dünya Uygur Kurultayı Birleşken Milletler Teşkilatı'nın Cenevredeki baş ştabı aldı da namayışı ötküzdü. Malaysiyadaki Xitayçı mektepler takılışı gerek. Malaysiya Support Deb Torunun 22. iyundaki haberde bildirilişçe Malaysiya İslam Partisi Ayallar Grupsının muavin reisi Saramiya Hanım Xitay mektəblərini taqaşını tələb qılğan. Saramiya xanım partiyalarının müzakiri yığında toxtulub, Xitay tilinin Malaysiyanın ikinci tili buluşunu xalımaydı qallıqını. Şunu hükümetinin və maarif tarmaqlarının Xitaycı mektəblərini taqışı gerəkliğini bildirdi. Şundaqlı o, Malaysiyanın bir musulman dövlüti buluş süpti bilən, Qur'an və hədisinin tili bolğan ərəb tilini Xitay tilinin urnığı dəstitiş gerəkliğini bildirgen. Saramiya xanımın bu təklifi Xitaylarının qatlıq narazılığını qozğan. Hidayetullah Oğuzhan Şarkı Türkistan halkının kırgın kılınıvatkallıkını bildirdi. 23. iyon Şarkı Türkistan Maarife Hemkarlık Cemiyeti Reisi, Koşumçu Şarkı Türkistan Teşkilatlar Birliği Reisi Hidayetullah Oğuzhan, Türkiye Akit Gezdi muhbirinin ziyaretini kabul kılıp, Xitay'nın Şarkı Türkistan halkıya irki kırgıncılık yürgüzvatkallıkını bildirdi. Muhbirinin ziyaretini kabul kılgan Hidayetullah Oğuzhan, Xitay'nın Şarkı Türkistan Müslümanlarına yürgüzvatkan basturis siyasetleri kayıslar, Xalqaro cemiyet Şarkı Türkistan'daki kişilik hukuk defsendikçilikleri hakkında bilişki tegişlik ehvallar kayısılar, lagırdaki tutkullar kandak muameliğe uçuravatıdı, Xitay İslam'a kandak düşmanlıklarını kılavatıdı, Türkiye'deki Uygurlarının ehvalı kandak, kandak kıyıncılıklarına düşkülavatıdı digendek suallarına etraflık cevap verdi. Şunaklı ceza lagırları meselesi de alayıda toktulup, lagırlardaki paciyeler ve Xitay tarafından ballar lagırına elip getirilen perzentlerimizin ehvali, kısqısı Şarkı Türkistan halkının kırgın kılınıvatkallıqını işbanildi. Şundaklı Şarkı Türkistan halkının 1864 yılı Sultan Abdülhamid Han'a bayat kılgallıqını bildirip, hazırkı Türkiye hükümeti Şarkı Türkistan'daki kırgıncılıklarına sükut kıldı. Xitay, Türkiye'de Şarkı Türkistan meselesini özünün içki işi kılıp teşvik kılış üçün türlük organ ve teşvikat vasıtlarına pul haşlaşke başıldı ve bunlarının önümünü körü batıdığı diğerlerini bildirdi. Şundaklı Türkiye'de yaşayabatkan Uygurlarının bütün kıyıncılıklarını tilgi elip, hükümetinin bu meseleye ciddi kol tıkışı gerektiğini bildirdi.
Xitoydagi iqtisodiy krizis oshkorlanishga boshlandi. 24 iyun Yaponiya axborot vositalarining xabar qilishicha, Amerika Xitoy savdo urushining keskinlashishiga ergashib, Xitoydagi iqtisodiy krizis oshkorlanishga boshlandi. Ma'lum bo'lishicha, yaqindan beri Xitoy iqtisodida tez sur'atda chekinish yuz berishiga ergashib, ishsizlik nisbati shiddat bilan oshmoqda. Xitoyning davlat qarzi davlat umumiy ishlab chiqarish qimmatidan 248% eshib ketgan bo'lib, bu holat Xitoy iqtisodini vayron qilishi mumkin ekan. Undan boshqa Xitoydagi 500 kuchlik uy-mulk shirkatining biri bo'lgan Ningbo Yiyin shirkati vayron bo'lganligini jakarlagan. Oliy maktab o'quvchilarining ishsizlik nisbati mo eshib, milliondan ortiq o'qish bitirgan o'quvchi ishsiz qolgan. Xitoy iqtisodiy krizisni hal qilish uchun turli tadbirlarni qo'llangan bo'lsa-mu, unumi bo'lmagan. Xitoy doiralari 4 oy ichida 45 muxbirni tutqun qildi. Yangi tanliqlar to'rining tunigungi xabarda bildirilishicha, Xitoy doiralari 2018 yili yarim yilga yetmagan vaqt ichida 45 muxbirni tutqun qilgan. Xabarda aytilishicha, zimiston to'ri bu vaqtda eng yangi doklad e'lon qilgan bo'lib, 2018 yili 8 oydan 12 oygacha bo'lgan aralikda zimiston to'rining 45 muxbiri va xabar ta'minlovchisi Xitoyning diniy erkinlik va kishilik huquqini dafsanda qilishiga aloqador xabarlarni to'plaganligi va tarqatganligi sababli qo'lga olingan. Undan boshqa 2019 yilining oldingi yarimidami muxbirlarni tutqun qilish uzluksiz davomlashgan. Dokladda ko'rsatilishicha tutqun qilingan muxbirlar davlat maxfiyatligini oshkorlash, chet el kuchlarining singib kirishi bilan aloqador bo'lish degandek to'kmatlar bilan qo'lga olingan bo'lib, majburiy mingyush va qiyin qistoqlarga uchirgan. Bularning ichidagi 24 muxbir erkinlikka chiqqan bo'lib, qolgan muxbirlarning hozirgacha izdiriki bo'lmagan. Undan boshqa bu 45 muxbirning 22-si Sharq Turkistonning G'ulja, Oqsu qatorliq qattiq bostirishga uchrayotgan rayonlarda qo'lga olingan. Dokladda yana ko'rsatilishicha, bosh shtabi Fransiyaga joylashgan chegarasiz muxbirlar tashkilotining 18-aprel e'lon qilgan dunyodagi har qaysi davlatlarning 2019 yillik xabar erkinligi ko'rsatkichiga asoslanganda Xitoy 180 davlatning ichida orqadan sanaganda 4-chi o'ringa tizilgan. Undan boshqa chet ellik muxbirlarning Xitoydagi faoliyatlari ham cheklanmaga uchirgan bo'lib, yaqinqi bir mazgil ichida ko'plagan chet ellik muxbirlar Xitoydagi kishilik huquq masalalarini xabar qilganligi uchun Xitoy vizasi iltimosi rad qilingan. Uyg'ur tashkilotlari Tayvan xalqaro diniy erkinlik munbarining Uyg'urlar haqidagi axborotini qo'lladi. Uyg'ur tashkilotlari 24 iyun kuni birlashim bayonot e'lon qilib, 31 may kuni Tayvanda o'tkazilgan xalqaro diniy erkinlik munbarining Uyg'urlar haqidagi axborotini qo'llaydiganligini bildirdi. Tayvandagi bu yig'in Amerikadagi Xitoy yordam jamiyati, Meros fondi, Xitoy kishilik huquq Tayvan jamiyati qatorliq tashkilotlar va Tayvandagi xristian diniy guruhlarning sohibxonligida o'tkazilgan. Uningga Osiyo Tinch okean rayonidagi 21 davlatdan kelgan 80 dak parlament a'zosi, dinizat va faoliyatchilar qatnashgan. Yig'inda birlashma axborot ma'qullanib, Osiyo Tinch okean rayonidagi davlatlarning Xitoy rejimini lagerlarni taqishga chaqirishi, Yevropa parlamentida birlashma guruhi tashkillab, Uyg'ur, Tibet, Xitoy va boshqa xalqlarning diniy erkinligining dafsanda qilinishini hal qilish, shaxsiy shirkatlarning Sharq Turkistonga nazorat qilish, irqiy ayrimchilik, diniy dafsandachilik va Uyg'urlarning keng ko'lamlik tutqun qilinishiga yordam beradigan programma va asboblarni sotmasligi, hukumatlarning bu xil hamkorlik va texnika o'tinib berishni cheklashi, pensiya fondi yoki vaqflar Uyg'urlarni boshqarishga chetishlik har qanday shirkatning poychakini tutmasligi, universitetlar Xitoy ma'arif ministerligi bilan bo'lgan aloqasini uzishi, xalqaro ilmiy xodimlar va o'quvchilar lagerlar taqalmog'icha Xitoyning yuqori darajalik ma'arif amaldorlari qatnashgan ilmiy almashtirish yig'in va ziyoratlarga ishtirok qilmasligi qatorliq talablari o'tirg'i qo'yilgan. Axborotda keng ko'lamlik yovvoyi qilmishqa sukut qilish jinoyatning davomlashishiga yashil chiroq yoqqanlik. Uningga qarata hech qanday harakat qo'llanmaslik betaraflik emas. Bir hukumatning jazosiz holda xalqaro o'lchamlarga xiloflik qilishiga yo'l qo'yish bu o'lchamlarni ojizlashtirib, boshqa hukumatning uningga xiloflik qilishiga ilhomlantiradi deyildi. 24 iyun kuni e'lon qilingan bayonotni vakolatsiz millatlar tashkiloti, Dunyo Uyg'ur qurultiyi, Uyg'ur igilik tikliguchilar to'ri, Uyg'ur kishilik huquq qurilishi va Uyg'ur harakati qatorliq tashkilotlar e'lon qilgan. Ular bayonotida o'zlarining bu chaqiriqni olqishlaydiganligini bildirib, parlamentlar va hukumatlarni, shaxsiy korxona, ilmiy xodimlar, universitetlarni ham Birlashgan Millatlar Tashkilotini Xitoyda diniy e'tiqod, ibodat erkinligi va o'z kimligini erkin ifodalashning butunlay yo'qotilishiga qarshi jiddiy harakatga o'tishga undaymiz degan.
Malaysiya İslam Məsləhət Kengəşi Abdurəqib Tümürniyazın sözlərini rədd qıldığını bildirdi. Malaysiyadakı bir İslami təşkilatın rəhbəri Muhti Azni Abdulhamid, atılmış Şinjan İslam İnstitutunun müdiri Abdurəqib Tümürniyazın ötken həftə Malaysiyanı ziyarət qılğan çağdakı sözlərinə inqas bildirib, onun sözlərini rədd qıldığını aytdı. Xəbər nidatorunun Malaysiya taratqularının fikirlərini nəql keltirib bərgən xəbərdə qeyd qılınışça, Muhti Azmi Abdulhamid Uyğur etnik qrupları özlərinin qolığı elinməyətqanlığı və Uyğur müsəlmanlarının İslam dinində çəkilməsiz ərkin ibadət qılıyətqanlığını bildirməgəcə Abdurəqibnin kontrol astidəki bayanlarını rədd qılımız dedi. Abdurəqib Tümürniyaz ötken həftə Xitay vəkillər ömükinin tərkibində Malaysiyanı ziyarət qılğan. Kuala Lumpurdakı Xitay elçixanasında ötkizilgən axbarat yığınında Xitay rejiminin Şərq Türkistanda 2 milyondak Uyğur, Qazaq və başqa müsəlman xalqlarını yığılış lağırlarına qamab dini itiqadını umumyüzlük çəkləş, məscidlərini kəng köləmlik çəkib taşlaşda qılmışlarını aqlıqan. Abdurəqib Tümürniyaz bu axtiki tənqidlərini dövlətimizin iqtisadi yüksəlişiga həsəd otlarda qaynab taşqan bir türküm işçi yaman dövlətlərinin atılmış Şinjan haqqıda tarqatqan bir patman yalğan yavdaq gəpləri dəb tərifləgən idi. Xəbərdə bayan qılınışca Muhti Azni Abdulhamid yana Xitay rejiminin hazırmı müsəlmanlarga qarata bastırış siyasəti yürgüzüyatqanlığı Nurgun Müslüman Uyğurlar Xitaydan qaçış məcburiyyətində qalışdaq bu reallıqni inkar qıla almaqanlığını ilgiri sürgən. Onun qarışca, əgər Xitay Uyğurlarga besim qılmayatqanlığını ispatlamaqçı bolsa, o müstəqil xalqara gözətkiçilərinin rayondakı tutup duruş mərkəzlərində təkşürüş elib belişiqi yol qoyuşu, ziyankeşlikki uçuruqçular bilən körüşükü ruxsat qılışı kerek ikən. O yana Malaysiya hökuməti və taratqolları həm alaqadar oğrularının bu məsələdə ciddi bolub, Xitayının sözlərini qəbul qılmaslığı kerekliyini bildirdi. Malaysiya hökuməti ilgiri izcil halda Uyğurlar məsələsinə müəyyən dərəcədə könül bilib, Xitayğa tənqidi fikirlərdə bulub gəlgən. Ötken həftə Xitay rejimi alayitən vəkillər ömüki təşkilləb Malaysiyağa əvətdi. Vəkillər ömüki özlərinin atılmış Şinjanda terrorluq və əsəbilikni yoxutışqa, namrətliqni körüb daşlaşqa yardan beribatqanlığını bildirib, bildirləşqan idi. Cenevadaki Birleşken Milletler Teşkilatı baş kitabı aldıda Xitayğa qarşı namayış ötküzüldü. Dünya Uyğur Qurultayının bevasitə təşəbbüsü bilən 24-cü iyun günü Birleşken Milletler Teşkilatının Cenevadaki baş kitabı aldıda Germaniya, Angliya, Fransiya, Avustriya, Gollandiya, Belgiya, Şvetsariya qatarlıq dövlətlərdən gələn Uyğurlar Xitayğa qarşı birləşmə namayışı ilə bardı. Dünya Uyğur Qurultayı rəisi Dulqunaysa Əpendi bu qıtımqı namayışının içiliş nutqunu sözləgəndə Aldı bilən hər qaysı dövlətlərdən bir keçi yol yürüb, alahitən müşü namayiş üçün gələn vətənpərvər Uyğurlarqı bolğan hürmət və rəhmətlərini işbadə qıldı. Dulqunaysa Əpendi sözləyənə namayiş əhlige ilham verib, həqnin bugün küç-qudrət sahibi bolğan Xitayda əməz, bəlkə Uyğurlar tərəbdə işgəlləkini Xitayğa qarşı bu kürəşnin axırqı hesabdı qəlbigə erişidiqallıqını təkikledi. Dulqunaysa Əpendi yana Birləşkən Millətlər Təşkilatı Kişilik Hüquq Kengəşinin 41-ci növbətlik yığınının içiliş mərasimiga qatnaşdı. Onun təkidləşcə, yana 2 həftə davam qılıdığan bu yığında Dünya Uyğur Qurultayı vəkilləri cəza lağırları məsələsinin Birləşkən Millətlər Təşkilatı yığınlarında daim gün tərtibdə turuşu üçün davamlıq tirişçanlıq görürsüdükən. Tayvandakı Xitayğa qarşı namayiş zoraydı. Amerika Avazı Torunun tünügünki xəbərdə bildirilişcə, 23-cü iyun Xitay Komünistlərgə qarşı Tayvanda başlanğan namayiş 24-cü iyun texımı zorayğan. Tayvan xalqı bu namayiş arqılıq Hong Kongdakı Xitayğa qarşı namayişni qollaydığanlığını bildirişkən. Namayişçi xalq Tayvan prezident işxanasını qorşib elib, qızıl komunistlarının təşviqatını yoqtaydı. Xitay komunistlərini Tayvandan qoğlab çıxıraylı. Tayvan xalqı Hong Kong xalqı bilan birgə degəndək şuarlarını tovlığan. Barğansiri köpəygən xalq prezident işxanası ətrafıda adam dengizi hasıl qılğan. İgilinəcə, Xitay komünistləri yıqındın beri Tayvandakı bir qısım axbarat vasitələri və sodigərlərini yenigə tartıb, yüşürün halda Xitayının qızıl təşviqatlarını tarıqtışıqı başlıqan. Vəziyyətini tunub yetkən Tayvan xalqı Xitayının tədirgi sınıb giriş üçün qılıvatqan təşviqatlarına qarışdırışıqı başlıqan. Məlum buluşcə, Hong Kong xalqı yana 6-cı ayının 26-cı günü Xitayğa qarşı milyon kişilik namayiş qılışıqı təyirlənmaqda. Hörmətli televizor görüşlər, şuna qılıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətki proqramımızı görüşkücə əslərinə cənabı Allah'a tapşırmız. Şuna qılıb proqram axırda ekran arxısındakı barlıq xizmətdaşlarımıza köpdən köp rəhmət edirəm. Assalamu alaykum və rəhmətullah.